Kötü haberlerim için yok. Merhaba yemeğin olsun sen bana korusun yeni doğuyorum. Yeter doğuyorum. Salam dostlar. Necəsiz? İnşallah yaxşısınız şükür. Biz de yaxşıyım. Bir gün çəkmədim. Demək olar ki istirahat elədim. Həqiqdən də. Məsələn gün ərzində indi kameranı alıram əlmə. Bursa'da alıram. Birazdan alıram. Belə gün gətirdim, gün ortaya çıxartdım, nə istəyirdim, yox da qoyub böyükləri, yəni dünənki gün, dedim istirahat edeyim, vlog çəkmədim, elə istirahat elədim, hə. Belə demək olar ki, işləyəmədim, əlimin yarası həqiqətən hələ bitişməyibdi, çalışdım qədər əlimi az suya, amma serumla, mazı vururdum, rekaplastır vururdum, gəldim, nəsə bir şey edirdim. Aha, bak, yine aralanırdı, qopurdu, rekaplastır ya da aralanırdı. Gün orta bir çıxış probe elədim, qabları gec yudum, qoydum. Məsələn, biraz axşam çayı təhər idi, yenə yığışdı, əsək qularına gecirdi, yemək yedilər. Doğru ondan sonra bak, yudum qabları, dedim, yox, onsuz probe elə olmayacaq. Bir günü bitişən şey deyil, çünki əlimin izi, baxın, buradan göstərim, bu əldən. Baxın, adamın əlində belə izlər oraya, bax, işləyir bu əl. Buradan da əlimi belə açanda beləncini aralanır oradan. Kəsik, onun üçün də bitişmir. Belə də saxlayıram çox vaxt. Ki bitişsin. Yox, tetraskilin mazı dolduram içinə yaranım. Sonra belə. Neysə, uşaqları da yola saldım. Getdilər. Neçə vaxt edeyim, dədilər hələ. Demək olar ki, biraz geyir dururdu. Geyir deyəndə, yəni bu indi 7 yaş dururum, onda 9-a, 8-də, 9-un yaşında 9-a maksimum çəkirdi. Nəyəsə, indi uşaqların pastillərini çıxartdım, otaqlarını hələ elə-belə pantalarını yığışdırmışam. Bir də pastillərini çıxartdım, attım, görürsün. Mən belə bayaqdanın hələ bir yarım saat evdən çıxıblar, mən hələ indi girdim kuluya yediklərini yığışdırmağa, dedim kameranı da açın. Salamlaşım, başlayayım, yoxsa sonra da böyük yüzündə dünəş kimi çəkməsin gün ortaya axşamı. Baxın, indi də rekaplastırımı təzəcə yapışdırmışam, gəlmişim qamıma. İndi də suya açdım, yadıma şübə mən indi yapışdırdım, biraz gözlüyüm. Öpçük gözlüyüm, Orxan da uşaqları qoyub gələcək, yəkinci çay içər. O da çay içdim, ondan sonra gəyəm. 5 dəqiqə, 10 dəqiqə dursun burada. Unutmamış, tez kameramı açdım, yadıma düşmüşkən. Mənə dünən yeni bir izləyicim, ona salam göndərməyimi istədi. Mehriban xanım, öpürəm, salam göndərəm sizə, xoş gəlmişsiniz kanalıma. Dedim, unutmadan deyim tez, sonra gecə qalmasın, yalancı çıxmayayım. Az qala bir saatdan, bir saat yarım deyim mən. Düzdə, beh borçarıda oturmamışam. Amma tam bir şey verəməmişəm demək olar ki, ciyev təmizləməyə başlamışam, yarım çıxı hələ. İstəyirəm bunu göstərmək, sizə iki şey deymək istəyirəm bunun haqqında. Bu həqiqdən də mən ikinci gündür də uca işlədirəm, yəni bugün hələ birinci günə, ikinci günə başlamışıq. Dünən bütün gün işlətmişəm, əlimdə bir balaca, yəni öz əlimin şeydə, materialı da demək olar ki, qurudur. Yəni, dərisi. Bu bursa dərmanlarda lap qurudur dərlərimi. Amma mən buna fikir verdim ki, bu biraz mənim əlimi nəyəsə belə çox da qurutmur. Onu deyim. Bir də bu niyə çıxdı burada bunun üstünə bir də? Çünki mənim bu rafin altına astığım bunun boyu elə bir ki, buna çatmadı. Bir balaca elə bir ki, bu biraz bu burada aşağılı, bir balaca aşağılı olmalı idi ki, məsələn, bunun bağlı forması biraz aşağıda olur, axı basırsan belə qalxır yuxarı, hə? Bunun bağlı forması qəşək oturdu, qışqaf da yaxşı örtüldü, amma açılandan sonra yerləşmədi. Rakımın aşağısında yiyidi, yəni şkafın içində də qoydum, bu da olmadı. Hələ ki, çıxartdım, qoydum bura. Neyin yiyəcəm? Magazinəcində bunun balaca rəzmirləri var, bu boy balacalardan alacağım. Qoyacağım onu orada işlədəcəm. Sonra boşaldıqsa da buz zapasdı belə tökərim içinə ya da ki elə olar ki mən gedənə kimi bu da qutarmış olar. Nəsə, yəni fikrim var, amma bu belə basma olduğuna görə bu şkafın içinə qoyanda çox olurdu. Yəni hər dəqiqə o qab yuyanı götür, əlində sirkələr tök, bir də qoy, yox. Elə onun içində bastın qub qabın üstünə, üç, çıxdı.
Yani hele rahatdır. Ma şeyde yaxşıdır. No təbii olaraq bu bio sayılır bunlar. Uşaq qabları yumaq üçün bioların içindədir demək olar ki. Yani bir neçə növ bio qabıyanlar var, paraşoklar var. Bu da onların içindədir, yaxşıdır. Yani əlimi də pis eləmədi. Nəhayət işlərimi cürdüm, qutardım, gəldim yemək pişirməyə. Yeməkdə magazinlikdə hazır kotletlərim var idi. Onları çıxartdım, onları qızardım. Ayan uji cəmək baxdı. Səhvim görüm, oğlan şeydi. O bir sevin şoçiklərim getmişdi dəyişməyə, dəyişdirməyə daha doğrusu. Bir dən uzun çəkər, ayan da yaddan çıxar. Qalar məktəbdə. Ayan götürdün. Hə, götürüb. Mən dedim, bitti yandan sonra. Sıxmayıb yadına. Aşkım geldi. Çiçkili mehtəflim geldi. Сегодня еще нам нужно что-то приклеить, еще нужно что-то там еще написать. А завтра, когда будет музыка, они будут проверять, смотреть, как очень красиво, и что-то там делать. Если понравится, они что-то там будут делать. Айка, бензина в той школе вошли, да, первым классом. Потом поздравить или мы стесняем. Bugün mənim bazımın qızı da birinci sinifə başladı. Azərbaycanda 15-i başladı olsun məktəblər. Ayan bir soyunmağı dayandı. Baxın, baxın, görün. Tanıdığınız Ayana, Fəryadışına Ayana. Baxın. Mən də bu arada həm Zeynabı, oğlu da hazırlığa başlayacaq. Bu il o da məktəb üçün bir şey olacaq. İkisini də təbrik edirəm, ikisini də uğurlar arzulayıram. İnşallah. Nə bilim, həyatlarında hər şeyin xeyirlisi olar. Onların da ətrafında bütün birinci sinifə başlayanları, bütün məktəbə başlayanları təbrik edirəm. Daha birinci sinifdən 11-ci sinifə kimi hamısını təbrik edirəm. Çünki bu koronadan sonra məktəbin açılmağı bir bayramdır hamı üçün. İnanıram ki, aynı cələ də bir daha təbriklər. Nə olur bu? Yanına da kartuşka püresi eləyəcəm. Yox, eləməyəsin. Ребенка в печку посадить, взяла такая, так, вот так вот, такая, ложись, вот так. А Сильда, да что не взяла? А за мной ольф. А я... Ей ножом что? Кою? Мне ножом не ольф. Сильда, а Padır kası qalmışdı. Bu karantinlə şey əlaqədar hərdən bir şey elədilər. Ay orada kesək, burada kesək. Mən tək etmədim. Şimdi padır kası neçə vaxtı baxçada qalıb. Götürmək lazımdır. Dedim bunlara. Ayşəyə dedim. Əynivi dəyişməmiş. Tez gedin götürüm. Onu da deyir. Acından ölürəm. Ona görə də yeyim sonra. Mən də acından ölürəm. Gözdə qoyum. Mən də yeyir. Saçma. Ancağına ki, böyünlərə axır ki, kraska qoydum. Neçə vaxt idi, təmbəllik eləyirdim qoymağa, çox vaxta vaxtım olmurdu o tənin təhsil ilə. Onu elə, bunu elə düşür, çıx, sonra birdən yadıma düşürdü, ruj gec olurdu bir də. Nələ axırçı qoydum, buralarıma bütün yaxmışdım, elə krem kras qayıb deyəsən, kremlər yaxşı, rəhləri kəsmir. Buralarıma bütün elmi yaymışdım. Dedim, indi qapqarı olacaq, getməyəcək, cəhəmin heç qalmadı, yaxşı.
купили. Вот такая. Вот такая книжка. Так это же... Göster bakın podarkalara. Şurası книгады. Odaj. Посмотрите, еще мне вот такие вот грамотики дали. Ты где мы что сами сына? А, смотри, надо смотрю. Ты потом увидишь. Давай заново. Şoxan da pastelini salmamışım. Bizim saat yumuşam. Elə yuyulub quruyanlar elə onları təzədən salaydım. Quruyub parışa. Mən özüm bürət diləyib yazırdım ondan ayka. Azaz qapına. Bayaqdan Aysa gəl qapını döyür, qaçır, şey eləyir. Ahırda tuttum, klazokda oturdum, baxdım. Baxdım, necə, dərxətdən açdım. İndi də ayan çıxmışdım, bu qapda ayanda işi. Davay, aç. Aç, xərtdən dəyər ona. Bir şey şıxlı gəlir gözümə. Videonu da sonlandırım. Yaxşı bir şey sağ olaşım. Üz-üzə və üz-üzə sonlandıraq. Sağ olun. İnşallah sevərək, bəyənir. İzlədiyiniz bir vlog olar. Əvvəli istəyir görüşərik inşallah.